Mən Allahberganov Yoldaş, Data Kids layihəsi kompüter savadxanlığı kursuna oxucusuyam. Doğrusu aytsam mən bir yerə gəlgənimdə kompüterə qızıqışım yox idi. Bir yerə gəlgəndən kən qızıqışım açdı. Əvvəlgənə Qarağanda mənə znanyam kompüterdə znanyam rəsmin östü. Mən aslara Windows kompüterə Windows urub paramış. Windows işi fleşkə zapis etkən mən, işuna zapis etkən mən özüm. Kompüterin özündə Windows bom idi. Üç fleşkədən, diskavoddan ili uradılar. Biraz görsün bana. Bunun üçün kompüterin uruş üçün perizapusiya çıkarak kompüterin perizapusiya. Her bir kompüterin özünü tezgah klavişi buladı. Özünü BIOS'una ötüş üçün. F2 deletmanda. Basıp basıp duraş, ülgürük kalış üçün. Bu kompüterin BIOS'u şöyden fleşkəni oxtadılar. Yine şu şöyle ötediler, en ahırgı nesnesine. Yine şöyle, yine şu fleşkeni özünü tapadılar lan, enterine basıp verildi, okutu verildi. Fleşkeni. Al, okuydu bu. Fleşkeni özünü. Yine biri, özü iş ustanovka girerse de, şu ustanovka Windows'a basıladı. Naçalı ustanovki, nasıl çıkadı. Bir de yine en asas yeri, yine şöyle şu. Bir de SSD karta, yani Windows nereye urulğanını nesne tapış gerek. Onun için bu kompüter'a girip karak göç gerek gigabaytını. Bir de yine şu 683 megabayt değerleri ölçerledi. SSD format etledi. Yani format etleyenden keyin bu da etledi. Kim bunu başka attan Windows'un çıkarı SSD'den çıkarğandan keyin sazat açış gerek başqa da. Sazat primitiv. Okay. 100 MB, 16 MB dəyərləri çıxdı. Bunları ən məsələn ötürüş gerek, gerek mi bu zəri? 16 MB dən aşağı. SSD'ni tələb, dəyərini basıb verildi. Bu 2 TB-nı ötürmə gəlmə səbəbi, çünki mən özümə gərəkli boğan fayl nərsələrini, inan şu terabayt etkileme, taşa bakma, vinte. Kendi dalini basıp herhalde şunu girip dur. Yine kompüterin özü Windows taşa bulundan ki bir zagruzka talep et dur. Yine kompüterin özü azı özü bir zagruzka buladı. Загрузки оттурты, Windows улып болгандан кийин. Мына уже компьютердин регистрациясы керек. Дата деп жазганыз бере. Код керекмиди? Продолжить. Мына болду уже. Мына Windows улып болду, регистрация тилди. Windows компьютерге кирет энди. Это может занять несколько минут деди. Несколько минут күтүп турум деди. Компьютерни өчүрмөйүн деди. Деп турду энди. Өчүрө берсеңиз kitabı da Windows'tan. Hızlı kitabı da. Почти готово да. Я болды Windows урып болды. Мына компьютера Windows урып болдым. Бере гемесинде алдым. Еш сан билмес адам компьютер хакында. Энди бере гегенден кейин 40% үргәндим деп биләмен. Айтып биләмен 40% үргәндим деп. Әгәр сезләр компьютер хакында еш сан билмен дисәзләр, бере бемал гәрәшләрегез мөмкин. И şimdi kompüterin ürgengenden keyin Lubo'yu özel sayı yakalan yön alışı tapışırsanız da mümkün.